Hörmətli mətbuat nümayəndələri, Milli Şuraya daxil olan siyasi partiyaların və hərəkətlərin çox sayılı rəhbərləri, dəyərli dostlar. Dünənləri bilirsiniz ki, prezident seçkisi adı ilə Azərbaycanda hakimiyyətin mənimsənilməsi prosesi baş verdi. Və Azərbaycan Respublikası Konstitusiyasının 1-ci maddəsinə əsasən Azərbaycanda hakimiyyəti formalaşdırmaq haqqı Azərbaycan xalqına məxsusdur. Faktiki olaraq Azərbaycan xalqı dünənləri bu hüququndan istifadə edə bilmədi, bu hüququndan məhrum edildi və Azərbaycan xalqı hakimiyyəti formalaşdırmaq haqqından uzaqlaşdırıldı. Yaxud belə desək ki, Azərbaycan xalqı, Azərbaycan xalqının hakimiyyəti formalaşdırmaq haqqı bir qrup, bir partiya və bir şəxs tərəfindən onun əlindən alındı. Bilirsiniz ki, Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinə görə hakimiyyətin bir qrup, ayrı-ayrı partiyalar və ayrı-ayrı şəxslər tərəfindən qəsb edilməsi Azərbaycan xalqına qarşı törədilmiş ən böyük cinayət hesab edilir və hesab edirəm ki, Azərbaycan tarixində dünənlər bu hadisə baş verdi və faktiki olaraq hakimiyyət İlham Əliyev tərəfindən mənimsənildi, qəsb edildi. Gəlmişkən deyim ki, Azərbaycan Konstitusiyasının 107-ci maddəsinə görə belə halda, yəni hakimiyyəti mənimsənmiş şəxslər heç bir halda hakimiyyətdə qala bilməzlər. Belə şəxslər hakimiyyətdən uzaqlaşdırılmalı. Konstitusiyanın və Azərbaycan xalqı, Azərbaycan qanunlarına uyğun olaraq müvafiq qaydada cəzalandırılmalıdır. Azad, ədalətli, demokratik seçki deyilən heç bir anlayış dünənləri baş vermədi. Ən azından etika xatirinə heç olmasa müəyyən bu saxtakarlıq əməllərin, yəni kütləvi saxtakarlıq əməllərin gizli, qapalı formada həyata keçirməyə də cəhdlər olmadı. Hər şey çox açıq formada oldu. Hakimiyyətin mənimsənilməsi prosesi çox açıq formada oldu. Ən başlıcası isə bir gün qabaqdan Mərkəz Seçki Komissiyası tərəfindən artıq seçkilərin nəticələri elan edilmişdir və yerlərə göndərilmişdir. Hansı yerlərdən, hansı nəticələrin gəlməsi faizlərlə, deməli, namizədlərin qarşısında yazılmışdır. Sadəcə olaraq Mərkəz Seçki Komissiyasının informasiya xidmətinin ehtiyatlılığı ucbatından bu sayt bağlanmamış və məlum olduğu üçün bir gün əvvəldən müxtəlif deməli, agentliklər və sosial şəbəkələr bunu əldə edə bilmişdilər. Mən sizə burada məsələn qabaqcadan müxtəlif adamlara paylanmış və qarşısında İlham Əliyev adı İlham Əliyevin adı işarələnmiş bülletenləri göstərmək istəyirəm. Bu bülletenlər bir gün əvvəldən görürsünüz üstündə mühürü var, nişanlanmış bülletenlərdir. Bunlar bir gün əvvəldən deməli ayrı-ayrı şəxslərə paylanıb ki, seçki günü qutuya atmaqdan götürür. Lakin bu adamların, bu, yəni mən nümunə olaraq bunun birini gətirdim. Belə bülletenlər yüzlərlədir. Bütün bunları yekunlaşdıraraq bir daha deyirəm ki, İlham Əliyev dünənki seçkilərin nəticələrinə görə prezident kimi tanına bilməz. O Azərbaycan xalqını təmsil edə bilməz. O qeyri-qanunlu şəkildə namizəd olub, qeyri-qanunlu şəkildə deməli, dünənləri axşam Mərkəz Seçki Komissiyası tərəfindən seçkilərin qalibi elan edilibdir. Bunların heç birisi Azərbaycan qanunlarına keçirilən, deməli, dünən keçirilən seçkilərin nəticələrinə uyğun deyil. Bizim məntəqələrdə olan müşahidəçilərimiz vasitəsilə real mənzərədən xəbərimiz var. Real mənzərə ondan ibarətdir ki, bütövlükdə
20 faize altında adamlar iştirak edib. Mən bunu dəfələrlə demişdim ki, Azərbaycanda elan olunan 5 milyon seçicinin faktiki olaraq 2 milyondan bir qədər artığı Azərbaycanda yoxdur və bu kvorum Mərkəzi Seçki Komissiyası tərəfindən elan olunmuş kvorum heç vaxt alına bilməzdi. Yalnız saxtakarlığı nəticəsində bu elan oluna bilərdi və bütün bunları nəzərə alaraq hesab edirəm ki, nə mənəvi cəhətdən, nə hüquqi cəhətdən, nə də siyasi cəhətdən İlham Əliyevin Azərbaycan dövlətini, Azərbaycan millətini və Azərbaycan xalqını təmsil etmək hüququ yoxdur. Вы сейчас собираетесь делать, что сказали, что выборы были сфальсифицированы. Как вы протестовать собираетесь? Мы хесап edirəm. Bizim nə edəcəyimiz, barədə. Biz bu günləri seçkilərə ilkin rəyimizi verdik. Biz seçkilərin nəticələrini tanımırıq. Biz oktyabr ayının 12-sinə gündüz saat 4-də etiraz mitingi keçirtmək üçün Bakı şəhər icra hakimiyyətinə müraciət etmişik və hesab edirik ki, bizim müraciətimiz qanunun tələblərinə uyğundur və qanuna uyğun olaraq da ona müsbət cavab veriləcək və biz öz mitingimizi keçirdəcəyik. Biz bu seçkilərin nəticələrini tanımamaqla yanaşı Azərbaycan Konstitusiyasına, Azərbaycan qanunlarına, Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalara uyğun olaraq qanun çərçivəsində buna qarşı mübarizə aparacaq. Həm hüquqi müstəvidə, həm siyasi müstəvidə, həm də milli mənəvi müstəvidə belə bir mübarizəmizi aparacaq və mən sizə əmin edirəm ki, bu mübarizənin nəticəsi olacaq. Mən əvvəldən də demişəm, bu hakimiyyət getməlidir. Onun bu xalqa rəhbərlik eləməyə mənəvi haqqı yoxdur və biz Azərbaycan millətinin öz iradəsini ortaya qoymaqla Azərbaycan gənclərinin gücü ilə buna nail olacaq. Вы говорите, что вы не признаете эту власть. То есть, если мэрия откажет в митинге 12 октября, готовы ли вы к неповиновению этой власти? То есть, к неследованию законов этой власти? Это у меня первый вопрос, и если позволите, второй вопрос. Вот Национальный совет демократических сил был создан именно для этих выборов. Вот мне хотелось бы узнать судьбу дальнейшую этого совета, то есть, как вы видите дальнейшую судьбу? Спасибо. Təşəkkür edirəm, ümid edirəm ki, sizə orada tərcümə edəcəklər bizim fikirlərimizi. Biz hakimiyyət 12-sində bizim etdiyimiz müraciətə əgər mənfi cavab verərsə, biz bunu müzakirə edəcəyik və bir qərara gələcəyik. Bütün hallarda biz bu seçkilərin nəticələrinin tanınmaması istiqamətində bütün vasitələrdən istifadə edəcəyik. Miting yalnız bunun bir formasıdır. Və mən əminliklə deyirəm ki, yeganə forması deyil, digər formalar da var və biz mümkün olan bütün formalardan, bəzi məqamlarda hətta mümkün olmayan formalardan da bu istiqamətdə istifadə edəcəyik. Mənə belə gəlir ki, biz bu hakimiyyətin üçüncü, İlham Əliyevin üçüncü prezidentlik devrinin qeyri-legitim olduğun həm öz xalqımıza, öz millətimizə, həm dünya ictimaiyyətinə, dünya birliklərinə çatdırıb və sübuta yetirə biləcəyik.